2021-ci ilin investisiya proqramına uyğun olaraq Xəzər rayonunun Binə, Buzovna və Qala qəsəbələrində ümumi uzunluğu 16,4 km olan küçə və yolların təmiri və tikintisi nəzərə tutulur. Binə qəsəbəsi üzrə ümumi uzunluğu 7,6 km olan 5 küçə və yol. Buzovna qəsəbəsi üzrə 1,2 km-lik bir küçə. Qala qəsəbəsi üzrə isə ümumi uzunluğu 7,5 km olan 3 yolda bərpa işləri aparılacaq. Artıq Binə və Qala qəsəbələrində bu ilin investisiya proqramında nəzər tutulan küçə və yolların yenidən qurulması istiqamətində işlərin bir hissəsi yerinə yetirilib. Aparılan təmir tikinti işləri çərçivəsində küçələr boyu zəruri yerlərdə deformasiya uğramış yararsız qrund qazlaraq çıxarılır. Əks dolğu işləri aparılmaqla kipləşdirmə işləri görülür. Küçələr profilə salınır, zəruri yerlərdə optimal qum çınqıl qarşığından yol əsası işlənir. Daha sonra yol əsası hazır olan hissələrə inşaat norma və qaydalarına uyğun olaraq yeni asfalt beton örtüyünün döşənməsi işlərinə başlanılacaq. Qeyd olunan ərazilərdə təmir işlərinin həcmi ilkin olaraq bu ilin investisiya proqramı çərçivəsində ayrılmış vəsait hesabına Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında aparılır. Prezident İlham Əliyevin sərəncam və tapşırıqları əsasında agentliyimiz tərəfindən 2019-2020-ci illərdə Xəzər rayonunun qəsəbələrini əhatə edən ümumi uzunluğu 100 kilometrdən çox olan küçə və yola asfalt beton örtüyü döşənib, cari ildə də ümumi uzunluğu 16,3 kilometr olan küçə və yolda təmir işləri aparılarak yekunlaşdırılacaq. Təbii ki, növbəti mərhələlərdə sərəncam və investisiya proqramına uyğun olaraq Xəzər rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Təbii ki, təmirə aparılan və nəzərə tutulan küçələr Xəzər rayonunda vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir bərpa işlərinin aparılması gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxarır.